Şəhid İbrahimov Zamanət Güləsənoğlu 1989-cu il may ayının 11-də Səlyan rayon Sarıvan kəndində anadan olub. 1997-2007-ci illərdə Sarıvan kənd tam orta məktəbində təhsil alıb, Şəhid Zamanət İbrahimov 2007-2009-cu illərdə Azərbaycan Silahlı Qüvvələrinin sıralarında müddətli hərbi xidmətdə olub. 2009-cu ildən isə müddətdən artıq hərbi xidmət qulluqçusu olaraq xidmət edirdi. Azərbaycan ordusunun gizri olan Zamanət İbrahimov 2020-ci ildə sentyabrın 27-sində Azərbaycan Silahlı Qüvvələrinin tərəfindən Ermənistan işğalı altında olan ərazilərin azad edilməsi və Azərbaycan ərazi bütövlüyünün bərpa olunması üçün başlanan Vətən müharibəsi zamanı Suqovuşan qəsəbəsinin azadlığı uğrunda gedən döyüşlərdə savaşıb və Şəhid Zamanət İbrahimov sentyabrın 27-sində Suqovuşan döyüşləri zamanı qəhrəmancasına şəhid olub. Ailəlidir, bir qızı, bir oğlu əmanəti var. Allah şəhidimizə rəhmət eləsin. Mən zaman sizlərə salam verdim. Həqiqətən də çətindir. Deyə bilmirəm insan. İnsan deyə bilmirəm. Anın qurban sən gözlərime, ağıllı bala, yaraşıqlı bala. Aprel döyüşlərində də iştirak edib bizə deməyib. Bizə deməyib. Heç vaxt hərbi sirim bizə demirdi. Heç vaxt. Öylədir də yaxşıdır. Adı zulub çəkib. 8 yıl dağılda olan. 8 yıl. Valideyn istəyən uşaq olub. Həmişə deyib anam özündən müğayət ol. Atasını da deyir, həmişə deyir, atadan da müğayət ol. Yoldaşına deyib ki, yoldaşıyla danışıb, deyib ki, ay zamanət niyə amma səs gəlir? Bir müharibə deyim nə? Heç kəsə deyib. Deyib birdən anam atama deyərsən, zamanət müharibədədir. Demək yəni anam atam darıxar. Özüm 2-3 günə gələcək. Həqiqi gəlin zəngilət ki, ata qorxuram. Gəməyə apar. Tər-tərdə idilər də. Zamanət deyib ki, yox, gedməyin, özüm gəlib sən aparacaq. Özü sevinçdə qabay gəldi. İki də uşağın balasını gözün yolda qoydu, ailəsini gözün yolda qoydu. Onun qurban sənə Zamanət. Adı şirin, özü şirin bala. Allah səndə canı sağ eləsin, sağ ol canım. Şəhidlərə qiymət qoyursan, sağ ol canım. Allah can sağlığı versin sənə. Allah cəmi şəhidlərimizin rəhmət eləsin, yerəm işdə eləsin. Mən oğlum 12 ildir xidmət edirdi. Kim müharibədir, iştirakçı oldu. Mən Aprel döyüşlərində iştirakçı oldu, mən Qutu müharibə şəhidi. Ailəlidir ki, uşağı var. Hal-hazırda ikinci oğlum da 16 ildir hərbi xidmətdədir. Axır dəfə sentyabrın 25-i axşamüstüydü. Zəng dedi ki, ata özümdən bana çoğum, anadan bana çoğum, hər şey yaxşı olacaq. Ayın 25-i axşamüstü 6 yaxşı 6 idi Zənguranda. Bizim için şərəfdir. Bana bir şərəf oldu. Bu da o kadar da bilsin çındı. Neydi? Hayat belə. Sağ olsun devletimiz, xalqımız. Sağ olsun Ali Baş kanalda ya Əliyev canlarla sağ olsun. Torpaqlarımızı aldılar, atırdılar. İnşallah şey, başımız uzadı. Kim deyir ki, darıxıram atam üçün, vətən üçün canımdan keçən o qəhrəman adam. Sağ eləsin. Gəlirsən, şəhidləri yad edirsən, ziyarət edirsən. Allah sən
kömək olsun, dayaq olsun. Bu günləri mən zəmanətin 6-cı il dönümüdür. 37 yaşın qeyd edirik. Biz üçün 31 yaşında qalıb, 31 yaşında şəhid olub. Düzdür, kövrəli bir söz deyə bilmirik. Biz üçün o da ağırdır, çətindir. Yəni, mən zəmanətimlə sağlığında da fəxr eləmişəm, şəhid olanda da fəxr eləmişəm ki, vətənə layiq evlad böyütmüşük. Ailəsindən, balalarından, ailəsindən, anasından, atasından çox vətəni seçib, şirin canın vətənə qurban eləyib. Düzdür, şərəflidir. Ağır da olsa şərəflidir. Başımızı uca eləyib. Yəni, onun şəhidliyi də mən onu fəxr eləyirəm. Fəxr eləyirəm ki, zəmanət kimi evlad dünyaya gətirmişəm, vətənə layiq evlad böyütmüşəm. Sentyabrın 26-sı, biz heç bilmirdik müharibə olmağı. Sentyabrın 26-sı dar axşam çağ edilər. Zəng elədi ki, ana, nətər dedim, anın qurbanı, mən yaxşıyam, sən yaxşı ol. Hələ bir vəsiyyətini elirdi. Ana, özündən müğayət ol. Dedim, anın qurban, sən özündən müğayət ol da, sən qərib yerdəsən. Dedi, ana, mən laf yaxşıyam. Elə ürəklə dedi ki, mən ana laf yaxşıyam. Ana, özündən müğayət ol. Atadan da müğayət ol. Elə vəsiyyətini elibdi. Yəni, ailəsin, hamısı mənə tapşırıb gedib. Nə deyək, Allah bütün şəhidləri, məqamları ucadan uca olsun. Allah xəstə qazilərimizə şəfa versin. Allah özü səbir versin. Həqiqətən də ağırdır. Allah heç bir valideynə evlad dağı vurmasın. Çətindir, həqiqətən də çətindir. Bizə söz də deyə bilmirik. Çox çətindir. Mən zəmanətsiz nəfəs alamırdım. Həqiqətən də çətindir. Deyə bilmirəm insan. Bu günləri Azərbaycanın ərazi bütövlüyü uğrunda qəhrəman oğullarımızdan biri şirin canından keçən Gizir Zəmanət İbrahimovun cənnətdəki dəyişməyən mövlud günüdür. Şəhidimin cənnətdəki dəyişməyən mövludu mübarək olsun. Allah ailəmizə, ailəsinə səbir versin. Allah balalarını saxlasın, xanımına səbir versin. Həm də bu günləri bizim salyan şəhidimiz Kamran Quliyevin cənnətdəki mövlududur. Allah cənnətdəki mövludu mübarək eləsin. Allah onun da valideynlərinə səbir versin. Vətənə bir evladı əmanət qalıb. Allah böyük bala eləsin. Allah cəmi şəhidlərimizin ruhunu şad eləsin. Elcə müəllim, Allah sizdən də razı olsun. Şəhidlərimizi gəlib çəkirsiniz, işıqlandırırsınız. Allah köməyiniz olsun. Allah Azərbaycanın ərazi bütövlüyü uğrunda canından keçən bütün şəhid balalarımızın ruhunu şad eləsin. Allah bir daha Azərbaycanda müharibə olmasın. Qoy Azərbaycanın səmaların həmişə sülh gərçinləri bürüsün. Çox sağ olun. Sağ ol. Allah canını sağ eləsin. Allah hamımıza səbir versin, gözün versin. Hazırıq biz aydaqlar, Kocaman zirvələrini alıb qara bulutlar, Vətən uğrunda ölməyə hazırıq biz aydaqlar. Bu dağlardan o yana, qayalardan o yana, Belə dönəcəyik, məni gözlə ayana. Hörmətli Sarvanlılar, əziz İssəyli şəhid ailələri, şəhid qardaşları, şəhid valideynləri, hamımızı salamlayıram. Hamımıza bugünkü gündə xoş gəldin deyirəm. Çox vaxt xoş gəldini demirəm, çünki həmin gündə biz şəhidimizi torpağa tapşırırıq, şəhidimizin o ölüm xəbərini eşitdirik. Amma bu günləri bizi balamızın elə günüdür ki, bu gün onun doğum günüdür, bu gün onun dünyaya gəldiyi gündə biz sizə pozitiv ruhda olmağı arzu edirəm və istəyirəm ki, bugünkü günümüz o biri tədbirlərimizdən onda fərqlənsin ki, bir şəhidimizin ruhun o sözlərimizlə canlandıraq. Ona görə də icazə verin, torpaqlarımızın azadlığı uğrunda şirin canından keçən
vətəni qoruyan həm kəndlimiz, həm yerlimiz Zəmanət balamızın bugün dünyaya gələn günüdür. Doğum günüdür. 11 may 1989-cu ildə. Dünyaya gəlib bizim yaşadığımız bu gözəl Sarvan kəndində hər bir tədbirimizdə şəhidlərimizi həmişə uca tutmuşuq, tutacaq da. Bir daha təkrar eləməyə ehtiyac duyuram ki, nə qədər canımız var, biz Sarvanlılar sizinlə birlikdə şəhidlərimizi yaşadacaq, onları unutmayacaq, unutamayacaq sözün bir də vurğulayıram. Bizim buna haqqımız yoxdur, mənəvi haqqımız yoxdur. Çünki biz elə bir iş qurmuşuq ki, bu iş həmişə davam edir. Sözün həqiqi mənasında, yəni Sarvanda günləri zamanətdir. Yəni belə düşük daha yaxşı olar. Çünki bugünkü gündə bizim hamımızın mənəvi borcumuz olan şəxslərdən birinin doğum günüdür. Allah valideynlərinə can sağlığı versin. Və Allah cəmiyyətimizdən də razı qalsın ki, bu məhəbbəti, bu ehtiramı real olaraq xeylən göstərir. Yaşayıblar, halallıqla böyüyüblər. Böyüyün atası buradadır, Allah ona can sağlığı versin. Elə bir ailədəndirlər ki, ümumiyyətlə İbrahimovlar sülaləsi o kənddə o tanınan o zəhmət adamlardır. Halallıqla övlad böyüdüblər. Mən qismət olub ki, bunların həm toylarında, şənliklərində onların sevinclərinə həmişə şərik olmuşam. Amma talih qismət elə getdi ki, sizə bu ağır hadisə baş verdi. Amma siz də Səidə xanımda başınızı dik tutdunuz. Başınızı dik tutun. Zəmanət torpağı qorumağa gedəndə gizir oldu. Və bilirsiniz ki, Morov dağları eşitmişsiniz və görənlər görüb, görməyənlər bilir ki, Morov dağları Azərbaycan çox hündür zirvələrindən biridir. O yüksəklikdə xidmət elədi. Yüksəkliyi o üçün şəhid isim böyük bir yüksəklik oldu. Həm şəhid oldu yüksək torpaqlarımız üçün. Və bilirsiniz ki, o Talış kəndində, su qovuşanda şəhid oldu. Nə yaxşı ki, özündən sonra 2 balası qalır. Atasının, babasının adını daşıdığı balamızı və Səma adını qoymuşdu ki, nəyə qoymuşdu, o da bilirsiniz, o da hər il təkrar eləməyə ehtiyac duyuram ki, hündürlük, yüksəklik adıyla Səma adını qoymuşdu ki, balamızı adı qoyuq. Allah'tan dilək, onların babalısına, nənələrini, anasına, ömürgün yoldaşına fürsət versin ki, o uşaqlar oxusunlar. Şəhidin adını bilirsiniz, indi hamı şəhidlərin balaları oxuyanda adam ürəyi açılır ki, atasının adını oxumağı ilə, tələbəsilik ilə. O gün olsun o balaları. İndi Qarabağ azaddır şəhidlərimizin sayəsində. Qarabağ Azərbaycandır. Qarabağ Azərbaycandır. Çünki artıq bilirsiniz ki, revanşist qüvvələr hal-hazırda Ermənistanda biraz başlarına böyüyənə danışırlar ki, Qarabağa biz qayıdacaq. Onlar o heç vaxt yuxusunda da görməyəcəklər. O görən bir şey yoxdur. Sadəcə onlar milləti ruhdan salmaq istəyirlər. Allaha şükür ki, dövlətimiz o revanşist çıxışlara getməyib, getməyəcək. Hər bahar gələndə köbəlirəm. Qaçıb kəndimizə getməyim gəlir. Ayrılıb bir an qəmdən, kədərdən uçub kəndimizə getməyim gəlir. Köçüb kəndimizə getməyim gəlir. Köçüb kəndimizə getməyim gəlir. Təmənna, təkcə bura yox ha, Sarvanı gəlir, işıqlandırır. Səlyanda bütün tədbirlərimizə sağ olsun, gəlir orada onları işıqlandırır. Bu həm də ki, belə deyir, bir də danışıq getdi yox. Onların hamısını TikTok'da, sosial şəbəkələrdə hamısını canlandırır. Elgünsə təşəkkür edirəm. Burada onların hamısı Sarvanlar adından sənə təşəkkür edirəm. Var olasan, sağ olasan. Allah canını sağ eləsin. Hamıza bir də təşəkkür edirəm. Bu dağlardan o yana, qayalardan o yana, belə dönəcəyik, məni gözlə ayana. Diz çökərəm qarşında, ölərəm mən yolunda, qərəbəsiz dönmərəm, məni gözlə ayana.
Asker dostunu çininde daşıyanlar, gözyaşları gözlerinde ebedi quruyanlar. Allah şəhidimizə rəhmət eləsin. Bu günləri bizim sinif yoldaşımız Zəmanət İbrahimovun dünyaya gəldiyi gündür. Zəmanət doğrudan da ölümsüzlüklə bizləri başını uzələdi. Nəinki sinif yoldaşlarının, nəinki ailənin, bütün kəndimizin, elin, obanın, bütün ölkəmizin. Allah ruhlarını şad eləsin şəhidlərimizin. Şəhidlər olmasaydı biz firavan həyat yaşamazdıq. Torpaqlarımız azadlıqdan çıxmazdı. Bu günləri onların sayəsində, onların yadigar qalan balaları bizim hamımızın baş tacımızdır. Onlar bizlərin qürur mənbəyimizdir. Allah şəhidlərimizə rəhmət eləsin. Yaxınlarına, değerli qardaşım Zəmanətə ruhun şad olsun. Dəyanət qardaşıma Allah səbir versin. Atasına, anasına, Səyid anamıza, Güləsən əmmiyə Allah səbir versin. Biz də sinif yoldaşı olaraq borcumuzdur. İnşallah bütün tədbirlərində iştirak eləmək. Allah ruhunu şad eləsin qardaşımıza.